Dünyada quş qripi təhlükəsi də hər ötən gün artır. Yalnız köçəri quşlar deyil, həm də təsərrüfatlarda yetişdirilən toyuqlar da virus daşıyıcısı ola bilər. Qida Təhlükəsizliyi Agentliyi bugünə dək quş qripi aşkarlanan 25 ölkədən quş əti və yumurta idxalına qadağa qoyub. Bəs görəsən, ölkəmizə gələn köçəri quşlardan bu virusun yayılmaması üçün nə kimi tədbirlər görülür, necə ehtiyatlı olmaq olar, indi təqdim edəcəyimiz sujet bu barədədir. Dünyanın COVID-19'la mübarizə apardığı bir vaxtda quş qripinin geniş yayılması ciddi narahatlıq doğurur. Azərbaycan virustan qorunmaq üçün 25-dən çox ölkədən quş əti və yumurta idxalına qadağa qoyub. Mütəxəssislər deyir ki, bu virus əsasən vəhşi quşlar vasitəsilə yayılır. Ev quşlarının yoluxması isə xəstə vəhşi quşlarla təmas nəticəsində baş verir. Bu səbəbdən onun qarşısını almaq çətin olsa da, qabaqlayıcı tədbirlər görmək mümkündür. Məsələn, köçəri quşların miqrasiya vaxtını müəyyən etməklə virusun geniş yayılmasının qarşısını almaq olar. Növbəti monitorinqlərin aparılmasına start verilmişdir. Bu monitorinqlərdə həm təbiət əraziləri, qoruqlar, yasaqlıqlar, həm də ki, iri və xırda quşçuluq təsərrüfatları əhatə olunur. Quş qripinə yoluxma tendensiyası bir qədər çoxdur. Ona görə də bu bizə də xüsusi ehtiyat tədbirlərini görməyə vadar edir. Tətbiq olunan məhdudiyyətlər təbii ki, mənşə ölkələrində infeksiyanın yayılma arealından asılıdır. Daha çox ilkin olaraq məhdudiyyətlər təsərrüfatlara tətbiq olunur. Qida Təhlükəsizliyi Agentliyi mövcud vəziyyətlə bağlı quşçuluq məhsulları idxal edən sahibkarlara da müraciət edib. Risk daşıyan məhsullar həm inkubasiya, həm damazlıq yumurtası, quş əti və yaxud quşçuluğa aid xammallardır. Bu isə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatları əsasında, risk əsasında qiymətləndirmə tətbiq edilərək izlənilir. Və tövsiyəmiz ondan ibarətdir ki, bu və digər ölkələrdən quşçuluq məhsulları idxal etməmişdən öncə sahibkarlarımız agentliyin özündən mütləq hansı ölkələrdə vəziyyətin necə olması barədə məlumat əldə etsinlər ki, sonra başqa problemlərlə üzləşməsinlər. Mütəxəssislər bildirir ki, hazırda Azərbaycanda satılan quş əti və yumurta məhsullarında heç bir problem yoxdur. Zümrüd Tahir qızı, Mirrəsul Cəfərov, ATV Xəbər.